Ağdam Xan kəndi yolundan növbəti maneəsiz keçid təmin olunub. Bənxalq Qızıl Xaç Komitəsinə məxsus bir yük 2002 avtomobili Ağdam ərazisindən keçərək Xankəndiyə doğru hərəkət edib. Qarabağda yaşayan erməni əsilli sakinlərə humanitar yardım aparan avtomobillərə işğaldan azad olunan ərazilərdə heç bir maniyyə yaradılmayıb. Bənxalq Qızıl Xaç Komitəsinin Ağdam yolu ilə apardığı humanitar yardım Xankəndiyə çatıb. Yük artıq paylandıb. Çox şadıq ki, qərar verənlər konsensusa gəldi, humanitar konsensusa gəldi və bu əməliyyat baş verdi. Və biz ümid edirik ki, bu humanitar konsensus insanlara lazım olan yardımın davamlı sürətdə çatdırılmasında dəstək olacaq. Dekabr ayından bugünə kimi 800-dən artıq insanın tibbi təxliyəsi həyata keçirilib. Həmçinin bu tibbi təxliyələr zamanı son zamanlarda müəyyən tibbi ləvazimatlarla çatdırılıb Laçın yolu vasitəsilə. Amma son zamanlarda böyük miqyaslı tibbi ləvazimat və yaxud da böyük miqyaslı humanitar yardım çatdırmaq mümkün olmamışdı. Bugün onu da həyata keçirə bildik. Qeyd edək ki, Qarabağa yüklərin çatdırılması üçün Laçın yolu ilə yanaşı Ağdam, Xankəndi yolundan da istifadə edilməsi barədə razılıq əldə olunub. Bənxalq Qızıl Xaç Komitəsinin Xankəndi ofisi və Rusiyanın Qarabağdakı sülh maramlı qüvvələrinin komandanlığı arasında humanitar yüklərin Laçın yolu ilə yanaşı Ağdam, Xankəndi yolu vasitəsilə də çatdırılması razılaşdırılıb. Emin Babayev, Anar Rəhimov, APA TV.